Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Ayan Babakişiyevaya evlilik təklif edilib. Lentazın məlumatına görə ifaçı bu barədə sözbaz verilişində danışıb. Evliliyə ciddi yanaşdığım üçün təklifi qəbul etmədim. Çox istəyirdim ki, xoşbəxt ailəyə sahib olum. Bu mənim saf ən böyük arzularımdan biridir. Əsl ailə olsun. Qeyd edək ki, Ayan Babakişiyevanın qeyri-rəsmi nikahdan bir qız övladı var.